Bir məsələnin aydın şəkildə şahidi olmuşam. İşlər gördüyüm işlərdə, işlərsə də ümumiyyətlə, bir məsələdən %100 əminəm. Biznes adamının, sahibkarın birinci özünü məhv etməsinin yolu biznesində özünün qazanmadığı pulların olmasıdır. Mən görmüşəm ki, insan hansısa bir işdə hesab-kitabsız addım atmaq istəyirsə, onun ən sadə yolu ona sadəcə özünün qazanmadığı pulu verməkdir və deməkdir ki, götür bu pulu xərclə. Məhz götür bu pulu xərclə məntiqi. Məhz sahibkara öz biznesini qurduqdan sonra onun özünün biznesindən qazanmadığın pulun cəlb edilməsi biznesin ən sadə yoludur. Bunun səbəbləri ən sadə məhv edilməsinin yoludur. Bunun səbəbləri nədir? İnanın ki, səbəbləri çox sadədir. Əgər sənin biznesinin immuniteti, daha çox investisiyanı, daha çox pulu, özünün qazanmadığın pulu qəbul edə bilmirsə, bunun kökü ondadır ki, bu pulu sən qazanmadığına görə sənin işçilərin, sənin qurduğun biznes, sənin istehsal sistemin, sənin satış sistemin bu pulu yenidən əlavə dəyər yaratmaq üçün hazır olmur. Biznes əlavə dəyər yaratma prosesidir. Əlavə dəyər yaratmaq üçün sən yalnız investisiya ilə deyil, bütün biznes strukturu ilə əlavə dəyər yaratmağa hazır olmalısan. Və inanın ki, burada ən çətin məsələlərdən biri məhz işçilərdir. Və mən hesab edirəm ki, biznesin kökündə biznes özü pul qazandıqca, onun işçiləri də qurduğu biznesə uyğun olaraq inkişaf edir. Bədbaxt sahibkar o insandır ki, onun komandası qurduğu biznesə adekvat inkişaf eləmir. Bədbaxt sahibkar o insandır ki, onun investisiyası var, pulu var, sadəcə komandası və ya özünün başı o puldan əlavə dəyər yaratmağa imkan yaratmır. Mən hesab edirəm ki, çox ürək ağrısı ilə deyirəm, bugün Azərbaycan biznesində əsasən də kiçik və orta biznes yüksək sürətlə kreditləşmə prosesini həyata keçirir. Bir dostumuzun mənə verdiyi statistikaya görə son bir ildə Azərbaycan biznesi 500 milyarddan çox güzəşli kredit alıbdır. İnanın mənə ki, bunun iyisini, bunun üstüsünü biz tezliklə hiss edəcəyik. Və mən sizdən xahiş edirəm, aldığınız kreditləri və yaxud kənardan cəlb etdiyiniz pulları kənara qoyun. Biznesinizin inkişafı üçün gedin öz işçilərinizlə işləyin, gedin öz əməkdaşlarımızla işləyin, gedin öz beynimizi, başımızı inkişaf elətdirin. Məhz belə olan təqdirdə kənardan gələn pul sizə xeyir olacaq. Əgər bunu etməsəniz, əgər siz inkişafla yox, pulla böyüməyə çalışsanız, bu tezliklə bizim Azərbaycanımızın, kiçik orta biznesimizin fəlakəti olacaqdır. Bir daha deyirəm, biznesin düşməni kənardan cəlb edilmiş investisiyadır. Sizinlə söhbət etmək çox xoşdur. Arzu edirəm ki, biznesiniz daim öz yağında bişsin. Uğurlar.